Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Dünya bazarlarında neftin qiyməti ucuzlaşmaqda davam edir. Ucay London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixrazına dair 2024-cü ilin may müqaviləsinin dəyəri 0,69% azalaraq bir barelə görə 81.51 dollar təşkil edib. Maraqlıdır. Neftin qiymətinin ucuzlaşması Azərbaycanda benzin qiymətlərinə necə təsir edəcək? Referansas xəbər verir ki, mövzu ilə bağlı Global Info. Azza danışan Neft Araşdırmaları Mərkəzinin sədri İlham Şaban deyib ki, yaxın günlərdə Azərbaycanda idxal benzininin qiymətində artım gözlənilmir. Çünki ay 95 gün idxal etdiyimiz ölkələrdəki topdan satış və pərakəndə qiymətlərində bunu davamlı olaraq müşahidə etmirik. Digər tərəfdən isə hökumət özünün hesabatında açıqlayıb ki, 2024-cü ildə ölkədə Avro 5 standartlı benzin istehsalına başlanılacaq. Demək, məntiqlə yüksək oktanlı bu benzinin qiyməti daxili bazarda istehlakçılara 2 manatdan daha ucuz təklif ediləcək. Ay 92 markalı benzinin qiymətində artım ola bilər. Çünki keyfiyyət parametrləri Avro 2 standartından Avro 5 standartına qədər yüksələcək. Elektrik və təbii qazın istehlak qiymətlərinin artırılması ilə bağlı nə istehsalçıların, nə də satıcıların həyəcan təbili çaldığını eşitmişik. O cümlədən də satılan enerji daşıyıcılarının yığımı da normal səviyyədədir.